Beyləqanda ağır yol nəqliyyat hadisəsi olub, yük avtomobili ilə mini avtomobili qəzaya düşüb. 3 nəfər rayon sakini ölüb. Hadisə İmamverdili kənd ərazisində İmişli Beyləqan avtomobil magistralının üzərində yerləşən körpüdə baş verib. 1973-cü il təvəllüdlü Barat İsmayılov idarə etdiyi KAMAZ markalı avtomobildə idarə etməni itirərək qarşı yola çıxıb və 1992-ci il təvəllüdlü İlqar Məmmədovun sükanı arxasında olduğu VAZ-2105 markalı miniyə maşını ilə toqquşub. Daha sonra yük avtomobili körpüdən aşaraq Bakı-Horadiz dəmir yolu xəttinin üzərinə düşüb. Nəticədə hər iki sürücü və vazlı olan sərnişi 1985-ci il təvəllüdlü Şəmşir Şükürzadə hadisə yerində dünyasını dəyişib. Qəza ilə əlaqədar dəmir yolu xəttində qatarların hərəkəti bir müddət dayandırılıb. Faktla bağlı araşdırma aparılır.